Bugün eşitdiyim həm verilib. Bu necə ola bilər mənim din axı? Deyərdin sən mənə sevirəm səni. İndi isə sən məni atıb gedirsən. İndi isə sən məni atıb gedirsən. Səninlə görüşərdik hər səhər axşam. Zəng edərdin, danışardıq, gülərdik. Mən görüşə gələndə əlimi tutardın. İndi isə sən məni atıb gedirsən. İndi isə sən məni atıb gedirsən. Mənim haqqımda kimlər sənə nə dedi? Bilmədin, düz dedi, ya da səhv dedi. Amma mən səni sevirdim, gülüm. İndi isə sən məni atıb gedirsən. İndi isə sən məni atıb gedirsən. Gedənin dalınca ağlamaq olmaz. Mən sənin dalınca qarğış etmirəm. Sadəcə mən sənə bunu deyirəm. Allah xoşbəxt eləsin səni. Allah xoşbəxt eləsin səni.